Mən İsmail Elgiz Kamiloğlu, noyabr ayının əvvəlində Kərimova Orxan İsmixanovuna 23 min miqdarında vəsaiti ayrı-ayrı hissələrdən Çin Xalq Respublikasından maşın sifarişi üçün ödəniş eləmişdim. Və Kərimov Orxan İsmixanoğlu 20 noyabr tarixində maşın çatacağı ilə bağlı 11.300-ə hissə Instagramda gördüyüm müəyyən tiktokerlər, Selcan Orucova, Nuray Muxtarova, Hamlet Vəlizadə, Ervinşah Parfum, Saxı Qurbanov, İskəndər bunun vasitəsilə gördüm və yaxınlaşdım Babək Plazada Auto Alyans şirkətinə. Həmin şirkətdə mənə Firdovsi adında şəxs qarşıladı. 11.300-ü bir həftə intervalı ilə verdim Firdovsiyə. Firdovsiyə verəndən sonra şirkətin direktoru olan Hüseynov Ramilin adı yazıldı, VN hesabları ilə birgə. Həmin nahiyyə peçat və öz imzası ilə vurdu və bildirdi ki, maşın 20 noyabr tarixində çatacaq. Sonradan təxminən bir həftə sonra, 20 noyabr keçəndən sonra, hardasa dekabrın 1-də Kərimov Orxan İsmixanoğlu mənə yığaraq bildirdi ki, logistika 4000 borc var və 10 nəfərə bildirmişəm və 400 manat pulu 10 nəfərdən hissə alıb maşın alan vaxt isə qaytaracam onu sizə. Və bununla bağlı öz bacısına aid olan Kərimova Günay İsmixan qızına aid kart məlumatlarını göndərdi və 400 manat vəsaiti mən həmin kart məlumatlarına yönləndirdim. Və dekabrın 3-ü maşın çatacağı barəsində də bildirdi və bildirəndən sonra dedi ki, maşın çatacaq və amma hal-hazırda heç bir maşın barəsində heç bir məlumat yox və günü-günə sata-sata Kərimov Orxan İsmixanoğlu və bilindi ki, bu pulun arxasına keçir və toplam 23 min miqdarında vəsaitdir. Eyni ilə burada aid olan Hüseynov Ramildir, şirkətin direktoru kimi, hansı ki, Orxanla öz şəxs tanışlıqları var. Mütəşəkkillə aid olan Kiber və Kərimova Günay İsmixan qızı və məndən pulu alıb Hüseynov Ramilin yerinə qol çəkən və peçat vuran şirkətin Firdovsi adlı şəxs və bu əməllərini bilən öz ailəsi haqqında şikayətim var. Bu şikayətimlə bağlı Daxili İşlər Nazirliyindən, hörmətli baş prokurordan və digər aidiyyatı qurumlardan mümkün dərəcədə xahiş edirəm ki, bu məsələyə ciddi baxılıb və mənə dəymiş zərərin tam-tamına geri qaytarmasını təbii ki, sizdən xahiş edirəm. Mən Məmmədov Elvin Eşənoğlu 28 oktyabr, 27 oktyabr, 28 oktyabra keçən gecə Orxan Kərimov, Orxan İsmixanoğlu'nun şirkətinə yaxınlaşmışam. Çin Xalq Respublikasından maşın sifariş vermək üçün. Orxanla danışıqlar əsasında 30 min AZN ödəməklə yerdə qalan 10 min AZN isə maşın gəldikdən sonra verəcəkdir. 7-sinə 28-də keçən gecə Orxana getdim pul verməyə şirkətinə, Babək Plazada 10-cu mərtəbəsində yerləşən Alyans Avto Azərbaycan şirkəti Kərimov Orxan İsmixanoğlu'na. Pulu verərkən bildirdim ki, müqaviləni oxumaq istədim birinci. Müqaviləni oxuduqda gördüm ki, müqavilədə Orxanın adı yoxdur. Hüseynov Ramil İslamoğlu idi, səhv eləmirəmsə. Bildirdim ki, yəni müqavilə sənin adıma deyil. Yəni bu tam fərqli dedi, şirkəti bəs mənim adıma deyil, amma əsas şirkətin rəhbəri mənəm, hər bir şey mənimdir. Yəni sadəcə olaraq ad olaraq onundur. Dedim və o zaman zəhmət olmasa həmin şəxsin şəxsiyyət vəsiqəsini mənə ver və bir də xahiş edirəm video çəkiş altında sənə pulu ödənişi eləyim ki, sən də bunu bildir ki, yəni həqiqətən də məndən pul almısan və mən sənə pulu təhvil vermişəm maşını gətirmək üçün. Bu öz razılığı ilə öz video çəkişi altında, yəni dostum var idi, Kənan adlı şəxsi, dostum yanında, dostum videomuzu çəkdi. 30 min AZN-in 27 min AZN-in nəqd şəkildə 27.300-ünü deyək, 2700-ünü isə sonradan əldə eləmişəm bu məlumatı ki, qardaşlar sayəsində. 2700 isə bacısı Kərimova Günay İsmixan qızına göndərib. Hal-hazırda onların çekləri var, həmin videoda məndə durur və Orxanla dəfələrlə danışma. Məhz dediyinə görə, yəni müqavilə yazıldığına görə noyabrın 15-i 20-si radələrində maşın təhvil verilməli idi, maşın yoldaydı. Üzərindən 15 gün, 1 ay keçdi, hər dəfə Orxanla əlaqə saxladım ki, Orxan bəs nə oldu, necə oldu, hara getdi, bəs filan şeydir, qardaş gecikir, nəm terminal 1-dədir, terminal 2-dədir, nəm logistikada biraz problem var,
dekabr oldu, yeni ildən sonra yanvar və bildirdim ki, yəni bu işlə bağlı necə eləyək? Sən mənim maşınımı verirsən, pulumu verirsən, mənə bildirdi ki, bəs Sənan adlı, Sənan Əsədzadə adlı şəxs bu maşını ondan sifariş verib, Sənan Əsədzadə də buna fırladıbdır, pulu atıb. İndi bu da pulu geri almaq istəyir, ona görə də özləş edir və şikayətçilər olduğu üçün də qaçıb gizlənibdir. Yanvar ayının ortaları idi, bundan yenə əlaqə saxladım ki, bəs Orxan necə oldu, nətər oldu, indi necə eləyək, pulu nətər verməyə fikirləşsən. Bildirir ki, bəs işə nazirlik baxır, bizə vaxt veribdir, polis əməkdaşları da mənə vaxt verib ki, pulu geri qaytarım və ya maşınları təhvil verim. Gözlədim, yanvar ayı oldu, fevral ayının 10 neçəsi idi, bilmirəm belə təxmini. Bəs xəbər tutdum ki, Orxanıcı tutublar. Mən də yaxınlaşdım Xətai rayon baş polis idarəsinə şikayətlə bağlı. Şikayətlə bağlı yaxınlaşanda mənə bildirdilər ki, Orxan tutulubdur, pulu geri qaytarmaq fikri yoxdur. Yəni, ailəsi də deyir ki, bizim heç nədən xəbərimiz yoxdur, amma mənlə danışıqlar gedəndə, yəni məndə screenshotlar mı deyək, video qeydlər mi deyək, var ki, məsəl üçün, burada Orxanın ailəsinin də xəbəri var, atasının danışma şeyi var məndə. Ki, özü göndərmişdi bunu da ki, yəni atam deyir ki, narahat olma, yaxşı olacaq falan, amma indi deyilən məlumatlara görə atasının heç bir şeydən, heç nədən məlumatı yoxdur, ailəsinin heç bir şeydən məlumatı yoxdur, Orxan bu şeyi tək görübdür. Yəni, mən də, yəni belə deyək, əldə etdiyim məlumatlardan da əlavə, özümün də gözümlə gördüyüm məlumatlarda, yəni qardaşın adını çəkdiyi bəzi blogerlərin, hamısını deməyim, bəzi blogerlər Orxanın yanında olubdur. Və klublar olsun, Bakının klublarında, hamısında, yəni canlı şahid olaraq həm özüm, həm də ətrafından bir neçə şəxs var. Yəni, burada klublarda Orxan olanda, o blogerlər də olubdur yanında və bildirir, indi hal-hazırda, patrol azda bildirilən məlumata görə həmin blogerlər heç vaxt şey eləməyibdir, yəni bundan bir il əvvəl görüşüblər, bir il sonra sadəcə reklamla bağlı görüşüblər, başqa heç bir şey eləməyiblər. Amma siz əksini düşünürsünüz ki, bunu blogerlər olmaz? Yox, əksini düşünmürəm, əksini düşünmək, belə deyək, kimisi haqqında yalan düşünmək şey olar. Mən onu canlı şahidiyəm ki, həmin bloger yanındaydı. Həmin blogeri, məsəl üçün, mənim neçə dənə ətrafımda uşaq insan var ki, onlar belə görüblər ki, məsəl üçün, The Place adlı klub olubdur, yəni, belə deyək, restoran deyə də, socialdır, məsəl üçün, onların içində kim idi? İskəndər idi, daimi yanındaydı, sonra Saxı Qurbanov daimi yanında olubdur, yəni deyir ki, bir il əvvəl mən reklamla bağlı onunla görüşmüşəm, amma yalan söhbətdir, bir il əvvəl olmayıbdır, elə İskəndərin axırıncı videosuna baxsanız, məsələn, məndə şey də var ki, 4 dekabr 2025-ci ildə elə klubdan video paylaşırlar, həmin videoda Orxanın üzünün bir hissəsi belə düşür. Yəni bu, belə deyək, indi demirəm, yəni indi Orxanla bərabər pulu yiyiblər, necə eləyiblər, necə eləyiblər, amma yəni olublar yanında. Yəni insanlara belə deyək, xalqa özlərini yaxşı göstərmək üçün yalan danışmaq lazım deyil. Bu insan pulu xərcləyibdirsə, düzgün formada bildirməlidir ki, mən filan kəsin yanında olmuşam və pulu bu insan xərcləyibdir. Həqiqətən də mən öz göz şahidi olaraq da bildirirəm ki, yəni Orxan pulu xərcləyirdi. Onlar heç biri pul xərcləmirdi, onların cibində pul çıxdığını görmüşəm. Restoranda otururdular, 1000 manat şot, nə bilim 1500 manat şot gəlirdi, hamısını Orxan ödəyirdi. Bu pulların hamısını şey eləyirdi. Sözünüzdə belə çıxır ki, sizin pullarımız xərclənib, hava həkisi, klubları, restoranlar. Aha, bəli, təbii ki, xərclənibdir, amma mən belə deyək, bütün zərəri çəkmişləri mən yığdım, mən axtardım, tapdım. Məsələn, Cəlil adlı qardaş var, indi onu da yəqin ki, videosunda görəcəksiniz. Cəlil adlı şəxs APA TV-yə verdiyi məlumatdan sonra mən zərər çəkmiş şəxslərin hər birini bir WhatsApp qrupuna yığdım və sonradan əldə elədiyim məlumatlar əsasında deyilir ki, bütün Orxan bütün hər kəsdən pulu son bir ay içində alırdı. Yəni bu da ümumi 13 nəfər zərər çəkmişdi. 13 nəfərdən 8-6 nəfəri var da bizim qrupda. 6 nəfər, prosesdə bir nəfər olub ki, 2 maşın zakaz verir. Aha, bəli, 2 maşın zakaz verir. 8 nəfərin nömrəsi var məndə. Yəni birində şey, bunların hər biri indi qrupa girmək istəməyənlər də var, yəni əldə elədiyim məlumatlar əsasında bu bir ay içində olubdu və bildirilir ki, Orxan bu bir ayın içərisində belə deyək, bu pulu qumarda, klubda yeyibdir. Yəni summa 400 neçə min manat, 400 min plus manatdır. Yəni bu 400 min plus manatı bu klubda yeyə bilməz mənim fikrimcə. Nəyə görə? Çünki klubda verdiyim maksimum şot 1000 manatdan, 1500-dən yuxarı olmayıbdı. Yəni mən özüm orada belə deyək, klubda olmamışam, yanında olmamışam. Mən sadəcə işlə bağlı, başqa onu bildirmək istəmirəm. Yəni işimlə bağlı olmuşam, yəni bilirdim.
Və bu gördüyüm sumada, yəni bir məntiq deyək də, belə deyək, ilimizdə 365 gün var. Bu insan hər gün kluba getsə, 1000-1500 şop etsə 365 min pul eləyir. Məntiqən, amma yəni bu o summa deyil. Yəni bir ayın içində olan bir şey, yəni o boyda pul yeyilə bilməz. Əsas sizin tələbiniz nədir bir dəqiqə? Orxan Azərbaycan'a çıxıb pulunuzu qaytarması yoxsa Orxan həbs olunması? Mən istəmirəm heç kəsin belə deyək də ailəsində belə qanqaraçılıq olsun, şey olsun. Yəni Orxanın tutulmağını da istəmirəm. Düzdür, bizim Azərbaycan qanunlarımıza, qanunvericimizə əsasən, yəni dələduz olaraq həbs olunur. Amma mən şəxsən istəmirəm, nə ailəsi pis olsun, nə mənim əsas pulumun, mənə dəymiş ziyanın geri qayıtmağıdır. Mən istəyirəm ki, mənə dəymiş ziyan geri qayıtsın, ailəm belə tutmasın, ailəsi də nə pis olsun, yəni Orxan tutulmasın. Yəni indi kim necə istəyər deyə bilmərəm, şəxsi fikrimdir bu. Şəxsi olaraq da bildirmək istəyirəm ki, yəni Orxanın nə də qeyri-ixtiyari bir şəxsənin tutulmağını istəmirəm. Sadəcə olaraq mənə dəymiş yəni, mən belə illərlə əziyyət çəkib yığdığım bir summa, mənim ailəmi, mənim atam 2-ci qrup Qarabağ əllidir. Yəni atamın belə deyək də qan puluna, əziyyət puluna yığdığı pulların yəni geri qayıtmağını istəyirəm. Eyni elə mən də bunu bildirmək istəyirəm ki, yəni mən də dəymiş ziyan mümkün dərəcədə, maksimum dərəcədə geri qayıtsın. Hətta bacısı və atası belə mənim öz mobil telefonuma zəng eləyərək bildirirlər ki, gedin şikayət ərizənizi geri götürün, Orxanı ev həbsində çıxarılsın və sizin vəsaitiniz qayıdacaq. Təbii ki, bunlar şablon bir sözlərdir, açıq faktiki olaraq. Və bunu da bildirim ki, şirkətin ilk VN hesabı öz bacısı Kərimova Günay İsmixan qızına aid. Siz tələb edirsiniz ki, bu pullar sizin vəkil yolunda qaytarılsın da, düzdür? Bəli, mənim fikrim odur ki, bəli, Orxan yəni azadlığa çıxsın, sadəcə ölkədən çıxışı dayandırılsın. Yəni mənim şəxsi indi düzdür, qanunvericilik nə tələb eləyirsə, dövlətimiz onu eləyəcək, amma mən bir şəxsi olaraq, şəxsi fikrim olaraq istəyirəm ki, Orxan ölkədən çıxışı dayandırılsın, azadlığa buraxsın, bizim pulumuz geri qaytarsın. Orxan tutulub, yəni mənim o pulu heç bir yöndə geri qaytarmaq şansı yoxdur tutulsa. Amma ən azından çöldə olsa, bir işdə işləyib o pulu belə deyək, hissə də olsa geri qaytara bilər. Yəni, və qardaşın da bildirdiyi kimi, əldə elədiyimiz məlumatlar əsasında şirkət və şirkətin vönü Kərimova Günay İsmixan qızına aiddir. Mən şəxsən 2700 AZN-i həmin şəxsin kartına göndərmişəm. Göndərdiyim 30 minin pulun. Yəni, elə 27.300-ünü nəqd çəkildi Orxana vermişəm, video çəkilişi altında Orxanın özünün razılığından 2700-ünü isə bacısının kartına göndərmişəm. Bunlar sonradan əldə elədiyim məlumatlar olduğu üçün, yəni bunu mən Xətai rayon Baş Polis İdarəsinə bildirərkən, yəni ərizə verərkən, yəni bunlar yazılmamış. Mən 30.000 AZN-i sonradan əldə elədiyim məlumatlar əsasında bilmişəm ki, şirkət bacısının adınadır, pul, mən göndərdiyim, o karta göndərdiyim pul bacısının kartı olubdur, yəni bunlar sonradan oldu, ona görə də sizdə bildirəm. Mən Əskərov Cəlil Faiqoğlu, oktyabr ayın 7-ci 2025-ci ildə Ailən Sato şirkətinin rəhbərlərindən biri olan Kərimov Orxan İsmixanoğlu ilə 2017 model Kia Sorento üçün danışıqlar apardı. Sonra Orxanın mənə göndərdiyi bank hesabı Hüseynov şirkətin digər rəhbərlərindən biri olan direktor vəzifəsində işləyən Hüseynov Ramil İslamoğlu'nun bank hesabına 9860 manatı göndərdim. Bu mənim ilk ödənişim oldu. Daha sonra isə mən Ailən Sato şirkətinin Babək plazada yerləşən ofisinə daxil oldum. Orada ikinci ödəniş 9860 manatda Kərim Orxan İsmixanoğlu'na, yanımda əmim olan Əskərov Şahid Qasımoğlu ilə bərabər ona pulu təqdim etdim. Daha sonra isə şirkətin əsas təşkilatçısı və rəhbərlərindən biri olan Kərim Orxan İsmixanoğlu'nun bacısı Kərimova Günay İsmixan qızının bank hesabına, kartına 3000 manat vəsait göndərdim. Sonra isə şirkətin buxalteriyalarının vəzifəsində işləyən, buxalteri olan vəfatlı bir xanıma da 500 manat kart hesabına atmışam. Bunlar mütəşəkkil şəkildə, planlı şəkildə dələduzluq etmişdilər. Mən və digər insanları aldatmışdılar. Əsasən Kərimov Orxan İsmixanoğlu hal-hazırda tutulubdur. Xətai rayon polis idarəsində işi gedirdi. 10 gün bundan öncə də onunla üzləşmədə oldum. Ancaq mütəşəkkil şəkildə iş gördükləri üçün Kərimov Günay İsmixan qızı şirkətin əsas təşkilatçı rəhbərlərindən biri olan insan hal-hazırda çöldədir. Və Hüseynov Ramil İslamoğlu da o insan da çöldədir. Necə ki mən bank vasitəsilə, qayda qanunla pulu o insanların hesabına göndərmişəm. Ancaq onlar bu işdən boyun qaçırıb yayınırlar. Çox istərdim ki, dövlətimizdən bu insanlar da bu məsələyə, bu cinayətə deyək qaçsınlar, bizə dəymiş ziyanın geri ödənilməsinə köməklik göstərsinlər.
Dövlətimizə inanırıq, inşallah bizə köməkli əlini uzadarlar.